Salam değerli dostlar, hər birinizi hoş gördük. Bugün sizə 12 İyul 2021-ci ilin astroloji prognozlarını söyləyəcəm. Prognozlardan öncə bildirim ki, günün ümumi tendensiyası, ümumi xarakteri ondan ibarətdir ki, bugün insanların üzərinə düşən başlıca vəzifə qarşılıqlı münasibətləri tənzimləməkdən ibarət olmalıdır. Ümumçüsləri bir tərəfə qoymaq, dedikoduları bir tərəfə qoymaq, bəzi məmmalı məsələlərə aydınlıq gətirmək, şübhələri içimizdən qovmaq bizim üzərimizə düşən başlıca vəzifə olmalıdır. Yəni, planetar quruluş, göy sferasında olan səyyarələrin konfigurasiyası bizə onu təlqin eləyir ki, münasibətlər sistemində olan xoşa gəlməzlikləri aradan qaldıraq. Bu, doğrudan da İnsanlığa xeyir olan bir şeydir, dünyamıza xeyir olan bir şeydir, mənəviyyatımıza, mədəniyyətimizə dəstək verə bilən bir işdir ki, biz bunları tənzimləməliyik, qaydasına qoymalıyıq və təbii ki, hər bürcün də özünə məxsus bir xarakteri var, özünə məxsus bir planlaşdırma xətti var. Ona görə də bunu ayrı-ayrı bürcləri sizlərə deməyi də özümə borc bilirəm. Yəni, ümumi günün xarakteri bu dediyim kimidir. Bizə olunan tövsiyə dediyim kimidir. Və ayrı-ayrı bürcləri nə gözləyir? Gəlin, həm də onları izləyək. Qoç bürcü. İmkan daxilində oturaq işlərdən uzaqlaşmalı, səyyar fəaliyyətlə məşğul olmalısınız. Qarşılıqlı münasibətlərdə isə hər şey ürəyinizdə olacaq. Vaxt tapıb təbiət qoynuna da çıxmağa çalışın. Boğa bürcü. Səhhətinizdəki nasazlığa dözə bilsəniz, bu təqvimin ümumi çalarları ürəyinizdə olacaq. Əslində səhhətlə bağlı elə də problem yoxdur. Sadəcə biraz yorğunluq, xroniki yorğunluq sizdə bərqərar olacaq. Yəni konkret belə ağır xəstəlik yoxdur. Yəni buna davam gətirə bilsəniz, bunu özünüzdən qova bilsəniz, günün ümumi axarı dediyim kimi ürəyinizdə olacaq. Hətta nahar ərəfəsində şəxsi büdcənizdə artım da gözlənilir. Bu artımdır ki, yəni gözləyirsiniz, gözlədiyiniz artımdır. Qəfil ya gözlənmədiyi halda olası deyil. Gün şüasından da çox durmayın. Əgər isti olarsa, daha çox istidə durmaq olmaz. Əkizlər bürcü. Zodiak işarələri arasında, yəni 12 bürcü arasında yeni işlərə başlamaq üçün bugün daha çox sizin bəxtiniz gətirə bilər. Nəzərə alın ki, bugündən etibarən uzun müddət qarşınızda sipər olan qapılar açılacaq. İnsana dəsas o lazımdır. Yəni, indiyə qədər sizə maniyə kimi görünən amillər bugün artıq olmayacaq. Xərçəng bürcü. Bir tərəfdən səhhətinizdəki nasazlıq, digər tərəfdən isə işlərinizin ləng inkişafı sizdə çaşqınlıq yarada bilər. Bu, təxminən günortaya qədər, günün birinci yarısını əhatə edir. Səhhət də deyəndə, daha çox bronxlarınızda ola bilər, soyuq qida qəbul eləmişsiniz, yaxud da o dondurma yeməkdən ola bilər, ya özünüzü yayın soyuğuna vermişsiniz, o dəhşətli olur birisi də, yay qripi kimi, yayda da soyuqlanmaq biraz çətin olur, çətin başa gəlir. Yəni bundan əgər bu proqnozumuzu oxuyana qədər, dinləyənə qədər bu şeylər olmayıbsa, bəri başdan artıq onun qarşısını ala bilərsiniz. Yəni, bu nasazlığı bir tərəfə qoysaz, işlərinizdəki o ləng inkişafda artıq gün ortadan sonra qaydasına düşə bilər. Ona görə də özünüzü itirməmək tövsiyə olunur. Sövdələşmələr apararsınızsa, sövdələşmələrdə iştirak edərsinizsə, hər hansı riskə getməyin. Real olanlara uyğun, real olanlara müvafiq olaraq addım atın. Şir bürcü. Əməkdaşlıq zəminində bəxtiniz gətirə bilər. Çünki ulduzların düzümü istənilən sövdələşmədən xeyir qazanacağınızı bəyan edir. Xüsusən də günün ikinci yarısı sürprizləriniz olacaq. Qız bürcü. Qaynar iyulun bu təqvimində hamıdan şanslı olacağınız gözlənilir. Varlanma ehtimalınız da var. Amma uzaq səfərlərə çıxmaq üçün əlverişli ərəfə deyil. Amma axşama yaxın qonaq getmək olar, yaxın məsafəyə. Yəni, uzaq səfər olmasa da yaxın məsafədəki qohum əqrabaya, dostanışa dəymək olar. Tərəzi bürcü. Yalnız maliyyə işlərində müəyyən geriləmə mümkündür. Qalan məsələlərdə isə sevindirici məqamlarınız çox olacaq. Qohum qonşularla, eləcə də həmkarlarınızla mehriban davranın. Əqrəb bürcü. Dəstəyə ehtiyacınızın olduğunu nəzərə alan ulduzlar bugün sizə kömək göstərəcək. Yəni, əslində bu o demək ki, planetar quruluş sizin xeyrinizədir. Yəni, sizə stimul verəcək, sizə təkan verəcək, dəstək verəcək.
Hani enerjiniz görəcəyiniz işler için kifayet edecek. Ama desteğe doğrudan da insan desteğine de mütləqdir ki ihtiyacınız var. Öz növbənizdə siz de aktivlik göstermelisiniz. Saat 14'ten sonra, yani günorta saat 2'den sonra daha cesaretli adımlar atın. Yani bugün için riskten korkmamalısınız. Ox atan bürcü. İxtiyarınızda olan bu təqvimdə bütün hallarda, bütün gedişatlarda ehtiyatlı davranmalısınız. Bir məsələdə deyilmişkən, soyuq su da dodağınızı yandıra bilər. Bugün yəni proseslərin gedişatı ona dəlalət edir. Bunun üçün ilk növbədə riskli hərəkətlərdən, tələsik qərarlardan uzaq olmalısınız. Belə məqamlarda əgər yəni konkret addım atmaq sizin üzərinizə düşürsə, əgər və burada təcrübəniz yoxdursa, riskdən qorxursunuzsa, çəkinirsinizsə, daha təcrübəli adamlarla məsləhətləşin. Əgər elə adamlar yoxdursa, bugün həmin işləri təxirə salsanız yaxşı olar. Oğlaq bürcü. Müəyyən məziyyətlərinə görə bir qədər passiv gündür. Az qala hər tərəfdən sizə maniyə kimi hadisələr görünə bilər. Ona görə də özünüzdə təpər tapıb, hər havaya da oynamamalısınız. Çünki bugün təsir altına düşmək ehtimalınız böyükdür. Öz içinizdə olan, özünüzdən doğan qərarlar daha doğrudur. Amma istər-istəməz bəzi ətrafımızda olanlar bizi yanlış yerə sürüklüyür, yanlış qərarlar verməyə təhrik edir, nəticədə də ağır fəsadlar olur. Ona görə bugün o gərginliyin olmasını istəmirsinizsə, ətrafınızda olanların heç də hər sözünə inanmayın, riayət eləməyin. Saat 15'ten sonra günorta, yani saat 3'ten sonra vəziyyətiniz artık sabitləşəcək. Yani bu proses səhər saat 10'dan günorta 3'e kadar təxminən davam edəcək o gərginlik dediyim amillər. Su tökən bürcü. Çıxardığınız hər bir qərarı dəfələrlə götür-qoy edin. Yanlışlığa yol verməyin. İlk növbədə nüfuzunuzu qoruyun. Astroloji göstəricilər yeni ideyalara yələnəcəyinizdən xəbər verir. Yeni ideyada insanları yeni planlara, yeni hədəflərə aparır. Yəni bu ideyalara yələnmək çox yaxşıdır. Balıqlar bürcü. Havaların qaynarlaşması sizin üçün o qədər də səmərəli deyil. Bu səbəbdən diqqətli və alicənab olmalısınız. Yeni təkliflər aldığınız təqdirdə imtina etməyə tələsməyin. Əvvəlcə götür-qoy edin, daha təcrübəli insanlardan məsləhət alın, ondan sonra qərar verib verməmək öz əlinizdə olacaq. Nə deyim, məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.